Azərbaycan 11 aprel tarixində Azərbaycanda prezident seçkiləri keçirildi. Ölkədəki mövcud seçki mühiti ədalətli və demokratik seçki keçirilməyə imkan verdi mi? Şahid yaratdım. Çox gözəl sualdır və gözəlliyi də ondan ibarətdir ki, çox insan yaxud jurnalistlər sual verəndə məhz seçki gününə tuşlayırlar sualın əsas mahiyyətini ki, seçkilər necə keçdi, bu seçkiləri necə gördünüz, amma əsas məsələ yalnız seçki günündən ibarət deyil də, seçki mövzusunda, seçki məsələsində. Yəni, seçki qabağı mühitin nədən ibarət olması seçkilərin sonrakı taleyini həll edən bir məsələdir. Və seçki qabağı mühit, təbii ki, yəni bunu dəfələrlə demişik, Azərbaycanda demokratik, şəffaf, rəqabətli seçkilər keçirmək üçün uyğun deyil. Çünki ölkədə 160-a yaxın siyasi məhbus var. Çünki hətta bu seçkilərdə iştirak edə biləcək və İlham Əliyevin əsas rəqiblərindən birisi hesab olunan bir siyasi dustaq var həmin o 160 nəfər içində, siyasi məhbuslar siyasında. O cümlədən də elə seçkilərə bir neçə ay qalmış olan qalan və azad media hesab olunan saytlar bloklandı. Meydan TV-nin saytını çəkə bilərik, Azadlıq Radiosunun və yaxud Azadlıq Info saytları bloklandı. Əlavə olaraq, bugün Azərbaycanda jurnalistlər həbsdədir. Həm seçki qabağı həbsdədirlər, həbs olunmuşlar, həm də bugün də bir çoxları hələ də həbsdədirlər. İndi bu siyahını çoxaltmaq da olar, uzatmaq da olar. Amma məsələ mahiyyəti ondan ibarətdir ki, seçki qabağı mühit Azərbaycanda rəqabətli seçkilərin keçirilməsinə uyğun deyildi və bu seçki kampaniyasında da gördüyümüz ondan ibarət idi ki, İlham Əliyevdən başqa namizəd olan şəxslərin heç biri İlham Əliyevə nə rəqibi idi, nə də ki, bu seçki kampaniyası da onu tənqid etdilər. Və səs vermədə də, artıq səs verməyə gəlincə, bu səs vermə də təbii ki, yəni seçki günündə təbii ki, seçki qabağı mühitdən və seçki kampaniyasından irəli gələn o vəziyyətin bir davamı idi. Və orada da topa-topa bülletinlər, təbii ki, saxtakarlıqlar, bunlarsız mümkün deyil bu seçkiləri ötürmək və bunun da şahidi olduq biz. Beynəlxalq müşahidə missiyası seçkilərlə bağlı ilkin rəyini açıqladı. Xarici İşlər Naziri sərt etiraz elədi, hesabatı əsas adlandırdı. Sizin bu hesabata mövqeyiniz, açıqlamanızı xarici elədir? Mövqeyim müsbətdir və düşünürəm ki, çox yaxşı oldu ki, ATƏT və digər qurumlar, Avropa Şurasının sınıf parlament asambleyəsi və Avropa Şurasının özü parlament, bunlar daha əvvəl ATƏT-in aralıq hesabatından fərqli bir hesabat vermiş oldular və bu hesabatda yazılanlar, elan olunanlar reallığı olduğu kimi, aşağı-yuxarı olduğu kimi əks etdirir. Bu sevindirici oldu, sadəcə ümid edək ki, bunun bir müsbət, real həyatda da bir nəticəsi olacaq. Aparıcı müxalifət partiyaları seçkilərdə imtina etdi və yaxud da iştirak edə bilmədi. Bunun seçki mühitinə bir təsir oldu mu? Bugündən baxanda. Seçkilər təbii ki, təsir oldu. Çünki əgər müxalif partiyalar, müxalif təşkilatlar seçkiləri boykot etməsəydilər, təbii ki, bir az fərqli hava yarana bilərdi. Ölkədə, belə deyək də, bir seçkilərə maraq oyana bilərdi. Və deyəlim ki, yəni həmin debat olan o şovda onlar da iştirak edə bilərdilər. Ola bilsin ki, o şounu əsil debata çevirə bilərdilər. Amma bir məsələ aydındır ki, hətta bu debatlara İlham Əliyev yenə də özü gəlməyəcəkdir. Çünki həmin o rəqiblərə və xalqa deyəcək sözü yoxdur. Çünki olsaydı, hər halda gələrdi. Yəni, bir şeylər qata bilərdilər. Amma ciddi şəkildə nəyinsə dəyişməsini açıq şəkildə, mən açıq deyim, inanmıram. Lakin bunun yanında da mütləq qeyd etməliyəm ki, seçkilərdə iştirak etmək önəmlidir. Önəmlidir və əgər hətta ölkədə dəyişikliklər etmək seçki vasitəsilə mümkün olmasa da, ən azı bax, bugün bu saxtakarlıqların üstünü daha çox açmaq, insanlarla görüşüb, insanlara daha çox məlumat ötürmək, yəni seçki kampaniyasından müəyyən mənada yararlanmaq olardı bunun üçün.
Digər tərəfdən də, məsələn, biz dəfələrlə demişik ki, İlqar Məmmədov həbsdə olmasaydı, biz seçkilərdə iştirak edəcəkdik. Çünki düşünürük ki, İlqar Məmmədov kimi bir insanın seçkilərdə iştirak etməsi ciddi dəyişikliklərə gətirib çıxara bilərdi. Yəni, biz buna inanırıq və bunu təsdiq edəndə bir çox beynəlxalq və yaxud xarici fərqli-fərqli ölkələrin təcrübələri var, yəni tarixi var, yəni boşuna demirik bunları. Yəni, bunu da qeyd etmək lazımdır sözsüz, amma İlqar bəy həbsdə idi, həbsdə olduğuna görə hansısa başqa birimizin iştirak etməsi ilə düşünürük ki, ciddi bir dəyişikliklər olmayacaqdı, ona görə iştirak etmədik. Xeyirlisi, yəni nə oldusa, indi oldu, mən fikirləşirəm ki, artıq gələcəyi düşünmək lazımdır, amma təbii ki, daha əvvəlki səhvlər olubsa onları da araşdırıb, üzə çıxartmaq, o səhvlərin üzərində çalışmaq, lazımdır sözsüz, amma irəliyə baxmaq lazımdır. Yeri gəlmişkən, bu günlərdə real partiya oldu, siyasi partiya oldu. Hansı yeniliklər bizi gözləyir, hansı dəyişikliklər bizi gözləyir bu barədə zəhmət olmaz? Mən fikirləşirəm ki, ən böyük dəyişiklik ondan ibarət olacaq ki, real artıq bir deklarasiyalar, bəyanatlar, açıqlamalar partiyası deyil, real bir hərəkət. Bir iş partiyası olacaq. Yəni, bugün insanlar bizdən deklarasiyalardan, bəyanatlardan daha çox iş gözləyir. İnsanlar istəyir ki, müxalif təşkilatlar, müxalif partiyalar özləri bir gündəm yarada bilsinlər. Yəni, hakimiyyətin yaratdığı gündəmin dalıca getməsinlər. Elə bir ki, o gündəmin bir quyruğu kimi ondan tutub onun dalıca getməsinlər. Özləri bir daha deyim, gündəm yaratsınlar. Bax, hər halda mən düşünürəm ki, əsas budur və realın fəaliyyətində də dəyişikliklər elə ilk növbədə bu yöndə olacaq. Bir deklarasiyalar partiyası olmayacaq və gündəm yarada bilən bir partiya olacaq. Mən buna inanıram və partiyamızın da potensialını bilirəm, görürəm, ona inanıram. İnşallah belə də olar. Azərbaycan Türk müsahibəsi vaxt aydınlığı üçün minnətdar çıxsın. Mən də şəhə təşəkkür edirəm, çoxsun.